Xas saytının verdiği məlumat əsasən Ermənistan silahlı qüvvələrinin təcavüzü nəticəsində həlak olmuş şəhidlərimizin əziz xatirəsinin yad edilməsi məqsədi ilə avqustun 21-də Amerika Diyanət Mərkəzində Azərbaycan və Türkiyənin ABŞ-dakı səfirliklərin təşkilatçılığı ilə anım tədbiri keçirilib. Mərasimdə iki qardaş ölkənin ərazi bütövlüyü və müstəqilliyi uğrunda şəhid olmuş soydaşlarımızın xatirəsi anılıb. Sonra Azərbaycan və Türkiyə mətbuatının yerli nümayəndələrinə müsahibə verən səfir Elin Süleymanov sözü gedən tədbirin yüksək səviyyədə təşkil olunmasında göstərilən dəstəyə görə Türkiyə səfirliyinə və Diyanət Mərkəzinə dərin minnətdarlığını bildirib. O şəhidlərimizin xatirəsinin Türkiyəli qardaşlarımızla birgə anılmasının Azərbaycan ilə Türkiyə arasında dostluq və qardaşlıq münasibətlərinin bir millət iki dövlət ruhuna bağlılığın bariz nümunəsi olduğunu diqqətə çatdırıb. Türkiyə səfiri Sərdar Kılıç da çıxışında bu tədbirin bir millətə yaraşan tərzdə təşkil olunduğunu, şəhidlərə Allahdan rəhmət dilədiyini, tədbirə qatılanlara təşəkkürünü bildirib. Ölkəmizin müstəqilliyinin və qardaşlığının daim güclənməsini və əbədi olmasını arzuladığını vurğulayıb. Tədbirin sonunda mərkəz tərəfindən hazırlanmış ehsan verilib. Bu haqda daha ətraflı məlumatı Arxas saytından əldə edə bilərsiniz.